Azərbaycan ordusunun hərbçisi Kəlbəcərdə minaya düşüb. Müdafiə Nazirliyindən Oku24.com-a verilən məlumata görə əsgər Eyniyev Yusif Süleyman oğlu yanvarın 2-sində bağlı Pəyə yaşayış məntəqəsi istiqamətində piyada əleyhinə mina partlayışı nəticəsində xəsarət alıb. Eyniyev hərbi tibb müəssisəsinə təxliyə edilib. Ötən il üzrə nominal orta aylıq əmək haqqındakı artım faizinə uyğun olaraq pensiyalar indeksasiya ediləcək. İndeksasiya rəsmi elan olunan faizi uyğun pensiya məbləğinin artırılması anlamına gəlir. Millət vəkili Vüqar Bayramov qeyd edib ki, indeksasiya nəticəsində artımlar cari ilin yanvar ayının 1-dən hesablanır. O, bununla bağlı qərarın ən gecə fevralda veriləcəyini də vurğulayıb. Oku24.com bildirir ki, millət vəkili əmək pensiyalarının 2021-ci ildə 11,4% artırıldığını xatırladıb. Əmək pensiyaları əvvəlki ildə nominal orta aylıq əmək haqqındakı artım faizinə, pensiya kapitalı isə əvvəlki ilin inflyasiya səviyyəsinə indeksləşdirilir. Qeyd edim ki, son dövrlərə dək əmək pensiyaları bazı sığorta və yığım hissəsindən ibarət idi. Pensiya sistemindəki dəyişikliklər nəticəsində əmək pensiyaları üçün bazı hissəsi ləğv olundu. Buna görə də pensiya məbləği tam olaraq indeksləşdirilir.